bunları seçib göndərəndə nəyə görə seçib göndərirlərdi? Nə idi səbəbləri? Bütün dünya bizim ordunun gücünü tanıtmaq idisa. Bəs onda bu həlak olanlar necə tanımalıdırlar? Yetim kimi, yoxsa qəhrəman kimi? Mən oy maraqlandırır. Məni də öldürən, bax, o dərddir. Bunlar canlarından keçdilər. Azərbaycanın bütövlüyü uğrunda özlərini şəhid elədilər. Amma bunlar kimdən qorxur? Bunlara nə ad veriləcəyini hələ bizimkilər bilmir. Üçüncü dərəcəli medaldır. Ordendir. Bu ilə təltif olun, öləndən sonra. Bu nədir? Onlardan malşmış istəmirik. Sadəcə onların necə qəhrəman olduğunu bütün millətimiz tanısın, bütün dünya tanısın ki, torpaqdan ötürü özü fəda eləyən oğlanlarımız var. Bundan sonra da yetişsin. Polkovnik bilsən mənə dedi, polkovnik leytenant. Dedi, tək üçcə gündə dözədilər, istədiyimiz yerdə oturardıq. Üçcə gün. Kim dözdü? Əmir verənimiz ki, dayansın. Döyüş dayansın. Ta demədilər ki, bu irəlidə qalan oğlanlarımızı, hətta bunların komandirləri bir-birini əlbəyaxa çıxma məqamına da çatıb ki, mən istədiyim zabitlər irəlidədir, mən dayana bilmərəm. Bax, bunu hara yazaq? Kimə deyək? Kimə deyək ki, bu adamları sən seçib göndərdin hara? Bunları başlı-başına ermənilərə qurbanlıq qoyun kimi qırdırmağın hara? Əlbəyaxa onlar güc gəlməyib bizimkilərə. Onları mərmi ilə susturublar ki, mümkün döyüblər, sağ qayıdacaqlar. Onlar orada o əlbəyaxa o kivar vırışıblar. Orada onlar heç kim məğlub eləyə bilməyib. Uşaqlardan göndəriblər, deyir ki, geç sən mərmi gətir. Onlar mərmi gətirincə bunlar gözdən itib. İstədiyi yerə gedib oturub həmin üç nəfər. Hanı? Hanı bu üç nəfərə verdiyi bunların atlar? Hanı bunlar üçün yaratdılar ki, sağ olsun dövlətimiz ki, nətər deyim, belə oğlanlarımız varmış. Yoxdur. Məyər bunlara ad veriləndə, bunların yaşaması üçün millətin gələcəyində görsün ki, bu qədər, məsələn, bu cür oğlanlarımız ermənilərə ziyan vurub. Onun adı yaşaması üçün kimdən qorxur bunlar? Orada yəni, məyər mal, mülk bölünür. Yoxsa o adı verəndə dünya dağılır, ermənilər lərzə gedəcək, yoxsa vuruşsa, mən başa düşə bilmirəm. Heç nədən başım çıxmır. Ona görə ki, bunlar istədiyi qədər, əgər bunlara kömək geçsin, o adamlar sağ idi. 30 nəfərə yaxın uşaq olub. Döyüşə getdiyi vaxtı güllə dəyərsə, ermənilər o anam qarabağını atdığı mərmi dəyərsə, bu şəhiddir. Amma özün öz görünürlə seçilmiş oğlan olasın, gedəsən istədiyin yerə qədər, səhət dövlətin üçüncü dərəcəli ordenlə tanıtırsın, öləndən sonra. Bu nə deməkdir? Mən şəxsən olanla razı deyirəm. Çünki bunlar, əgər kömək keçsidir, bəlkə də Yerevanda gedib oturardılar. Çünki onların qeyrətinə mən bələd idim. Şəxsən Cavidin. Son nəfəslərinə kimi vuruşublar. Ermənilər, hətta özləri deyil, mən demir, bizimkilər gizləyir. Hətta bunların aldıqları yerləri gizləyirlər. Nədən? Kimdən qorxurlar, mən bilmirəm. Qabil, Adil, Cavid, üçü bir yerdə olur. Üçü də bir getdi, bir də ki, qəhrəmanca şəhid oldular. Bunların adı, mən nə qədər varamsa, istədiyi ad verilməyincə, Müdafiə Nazirini birinci mavi generala da dedim. Nə qədər ki, Azərbaycan ən böyük adı yoxdur, o verilməyəcə onları rahat bıraxmayacaq. Adı ilə bağlı rayon xəstəxanasını istəmişəm ki, orada rayonumuzun bütün rayonlardan gəlib gedən çox olur. Qoy tanısın qəhrəmanlar ki, necə oğlanlar olub ki, torpaq uğrunda canından keçən. Deyirlər ki, yox, küçə verəcək uşaq bağçası, mən uşaq bağçası lazım deyir. Bu döyüşdə, döyüş getdiyi vaxtı yaralanmayıb, nə də güllə dəyməyib. Bunu seçib göndəriblər ki, istədiyimiz yeri alacaq sənin hesabına. Sən gedməlisən, bu da gedib. İstədiyi yerə qədər gedib.
O gedənə bilsən ne deyim? Seçilib ki, sən Cavid bir yol gedəsən. Deyib gedirəm, döyüş, geri dönüş yoxdur. Amma hayf valideynlər ata-anamla. O bilirdi gedir qayıtmayacaq. Bunu kime demişdi? Yanının yoldaşlarına. Hətta 2-3 azabitin qaytarıb geri. Ki biz gedirik, qayıtmayacaq. Siz qayıtın, uşaqlarınız var. Qabil qayıtmayın. Bilirsən niyə? Qabil deyib ki, gedirəm, Lələtəpəni alacaq, qəhrəman kimi qayıdacaq. Ancaq qəhrəman kimi, bizim qəlbimizə qəhrəman kimi, dövlətimizin yanında yox. Cəsədləri qatdı oraya. Mən bircə dənə o deyə bilərəm ki, bunlar kimdənsə qorxurlar. Kimsə bunlara göstəriş verməlidir ki, bu adamlar qəhrəmandır, istədikləri yerə qədər gedib oturan oğlanlarımdır. Qorxurlar. Sonda dövlətdən, yerli orqanlardan, aidiyyət orqanlardan, Müdafiə Nazirindən deyək, nə istəyirsiniz siz? Yəni, tələbiniz nədir? Tələbim bir dənə olur ki, nəyə görə istəyirsiniz? Onun adı, Azərbaycanın ən böyük adı nədir? Bunların adı o cürdə hallansın, verilsin, təsdiq olunsun. Üç nəfər? Bəli, çünki bunların adı elə belə eləməyənlə hallandırmayın. Bunun başçıq ya da komandanın adı elə belə hallandırılmayın, Cavid. Cavid hara kimi gedir, nə qədər zərər vurur. İkinci də ki, onun adı ilə bağlı rayon xəstəxanasını istəmişəm ki, millətin ən çox gəlib getdiyi yer rayon xəstəxanası adında, məsələn, Araz Bansiyası kimi tanınır. Cavid adı ilə bağlansın və s. Bir də uşaqlarından iş yeri ki, gəlsin, gözümü qalmanda işləsin.